Dünyaya 10 kilogramlıq uşaq gəlib. Hadisə Amerika Birləşmiş Ştatlarının Ohio ştatının Sevilla şəhərində baş verib. Boyu 2 metrdən çox olan Anna Batser'ın və həyat yoldaşı Martin'ın övladı Guinness'in rekordlar kitabına düşüb. Doğulan uşaq 6 aylıq körpə kimi görünüb. Uşağın boyu 71 santı, çəkisi isə 10 kilograma yaxın olub. Körpə doğulduqdan 11 saat sonra dünyasını dəyişib. Qeyd edək ki, normal yeni doğulmuş uşağın orta boyu 48 santimetrdən 50 santimetrədək, çəkisi isə təxminən 3,3 kilogram olmalıdır. Həmçinin hamiləliyin fizioloji gedişi zamanı hamilə qadının tibb müəssisəsinə ən az 7 dəfə gəlişi tövsiyə olunur. İcbari tibbi sığortanın xidmətlər zərfi ilə hamilə qadınların profilaktik müayinələri, ambulator və stasionar şəraitdə onlara göstərilən tibb xidmətləri təminatı alınıb. Eyni zamanda tibb xidmətlərinə doğuşa qədər mama ginekoloji yardımın göstərilməsi və dispanser nəzarət, normal doğuş və qeysəriyyə əməliyyatı da daxildir.